Olsun izleyen herkese. Deməli dərsliyimizin 131-ci səhifəsində məsələ həll edir. Avtomobilin, qatarın, təyyarənin, gəminin sürətləri verilmişdir və müxtəlif sürəti verilib. Hər birinin 3 müxtəlif sürəti verilibdir. 1, 2, 3, 4, 5 saatda nə qədər yol getdiyini tapmaq tələb olunur. Yəni 1 saata gedilən yol ilə sürətdir. Yəni 1 saata 120 gedir. 2 saata bu nə qədər yol gedir? 1 saata 120 gedirsə 2 saata 2 vur 120, burada 3 vur 120, burada 5 vur 120 və s. 230 ilə gedirsə 2 saata 230 vur 2. Yəni bunlar hamısı eyni tipdə olan tapşırıqlardır. İndi keçirik 132-ci səhifəyə. Bu maraqlıdır. Bu cədvələ görə bu avtobusun, bu nədir? Sürət qatarı desən, qatarın, təyyarənin, gəminin müəyyən zaman müddətində getdiyi yolları hesablamaq. Götürək məsəl üçün avtobusu. Saatda 60 kilometrlə gedir. Elə 1 saata bu gedilən yolun sürəti də 60. Yazacağıq 2 saata asan da 60 vur 2, 3 saata 60 vur 3, 5 saata 60 vur 5. Amma 30 dəqiqəyə, burada məsələ dəyişir. İndi bu 1 saata 60 kilometr gedirdi. Bəs 30 dəqiqəyə nə qədər gedər? 1 saatımız bərabər 60 dəqiqə. Bu 30 dəqiqə 60 dəqiqənin hansı hissəsidir? 60-ın içində neçə dənə 30 yerləşir? 2 dənə. Deməli 30 dəqiqə 1 saatin yarısıdır. Ona görə də həmin vaxtda gedilən yolda 60 kilometrin yarısı olacaq. Yəni 60 bölü 2 bərabər 30 kilometr gedəcəkdir. İndi baxın 15 dəqiqəyə nə qədər gedir? İndi baxırıq 60-ın içində yəni, əslində 15-60-ın 4-də 1-idir, 60-da 15 də deyə bilərik. Amma ibtidai sinifdə kəsindən çox işləmir axı. Ona görə biz belə fikirləşirik. 60-ın içində 15 neçə dəfə yerləşir? 15, 15, 15, 15. Yaxud da belə tapırıq da 60 bölək 15 bərabər 4. Deməli, 15 dəqiqə 1 saatdan 4 dəfə azdır. Ona görə də həmin müddətdə gedilən yol 60 kilometrdən 4 dəfə az olacaq. Yəni 60 bölək 4, 15 kilometr yol gedir. Bəs burada nə qədər yol gedir? Onda fikirləşirik. 10 dəqiqə 1 saatdan neçə dəfə kiçikdir? 60 bölək 16 dəfə kiçikdir. Baxın, 10 dəqiqə 60-dan neçə dəfə kiçikdir? 60 bölək 10 bərabər 6 dəfə kiçikdir. Deməli, onda 10 dəqiqə gedilən yol 60 kilometr yoldan 6 dəfə kiçik olacaq. Yəni 60 bölək 6 bərabər olacaq 10 kilometr. Deməli 10 dəqiqəyə gedəcək 10 kilometr. İndi baxırıq. Tutaq ki 120 ilə hərəkət edirik. Burada göstəribdir. Sürət qatarının sürətidir. Bura qədər asandır. Burada nə etməliyik? 30 dəqiqə 1 saatin yarısı olduğuna görə 120-ni 2-yə böləcəyik 60 ilə. 15 dəqiqə 1 saatin 4-də 1 hissəsidir, yaxud 1 saatdan 4 dəfə az olduğuna görə 120-ni 4-də böləcəyik. Yaxud da ki, biz burada bilirik ki, 15 dəqiqə 1 saatin 4-də 1 hissəsidir, 120-nin 4-də 1-ini tapacaq. Bunu bilirik də, 120 böl 4 vur 1, eləyəcək neçə? 30 kilometr. Deməli, burada 15 dəqiqə olanda neçə kilometr olacaq? 30 kilometr. Burada neçə kilometr olacaq? 6-da 1 hissəsi. 6 dəfə kiçik olduğuna görə 120-ni 120-ni böləcəyik 6-ya. Düşəcək neçə? 12-nin 6-ya 2, 20 kilometr. Burada isə 20 kilometr olacaqdır. Yəni, istədim yenə o birisi tapşırığa keçim, amma yenə də keçmirəm. Baxın, 720 kilometr olanda yarım saata nə qədər gedər? Yenə də bir də deyirəm, yarım saat 1 saatdan nə qədər azdır? 2 dəfə azdır. Ona görə də 720-ni burada neçəyə böləcəyik? 2-yə böləcəyik. 722-yə bölünə neçə düşür? 350, 14-da 360 kilometr. Burada 15 dəqiqə 1 saatdan neçə dəfə azdır? 4 dəfə. 720-ni 4-də böləcəyik. Yaxud 15 dəqiqə 1 saatin hansı hissəsidir? 4-də 1 hissəsidir. Onda 720-nin 4-də 1 hissəsini tapacaq. Keçək digər tapşırığımıza. Bakıdan İstanbula hava yolu təxminən 2220 kilometrdir. 2220 kilometr. Saat 8:30-da havaya qalxan təyyarə saatda 740 kilometr uçarsa, İstanbula Bakı vaxtı ilə saat neçədə çatar?
Sürəti məlumdur, 740-dır. 740. Neçə saat yolda olacaqdı? 22-nin içində 7 3 dəfə. 0 2 yazaq 1 yadda 21 22 bəli düzdür. 3 saata çatır. Ondan neçədə çatacaqdı? 8:30-da çıxmışdısa, bunun üstə gəlirik 3 saat. Saatla saatı topluyuruq. Eləyir 11:30. Deməli bizim vaxtla saat 12-nin yarısında çatar. Sonra deyir Qazaxdan Kürdəmirə qədər məsafə 300 kilometrdir. Bura Qazaq olsun, bura Kürdəmir 300 kilometrdir. Deyir ki, Aytəngilin ailəsi saat 14:25-də çıxıbdı. Yazaq burada, Aytəngilin ailəsi çıxıb 14:25-də. Kərimgilin ailəsi 45 dəqiqə sonra çıxıb. Kərimgilin ailəsi isə bundan 45 dəqiqə sonra 14:25 üstə gələk 45 dəqiqə ilə dəqiqəni toplayacaq. Eləyir 14:70. Bu 70-in içində bir 60 var. O da 1 saat yaradır. Olur 15:10. Bunlar da 15:10-da çıxıblar. İndi deyir Aytəngilin avtomobili saatda 60 km, Kərimgilin avtomobili isə saatda 75 km sürətlə hərəkət edərsə, hər biri Kürdəmirə saat neçədə çatar? Bunların maşını gedir saatda 60-la. Yolda 300 idi. 300-ü bölək 60-a. Düşür 5. Neçədə çıxmışdılar 14:25-də? 14:25-in üzərinə gəlirəm 5-i bərabər olur. 19:25. Bunlar çatıblar 8:25 dəqiqə işləmiş. Orxangil isə, yox Kərimgil. Kərimgilin maşını isə 300 bölək 75 bərabər 4 saat yolda olubdur. Onda bunların məsafəsi 15:10-un üstə gələrik. 4 eləyər 19:10. Bunlar çatıblar 8:10 dəqiqə işləmiş. Bunlardan tez çatıblar. Geç çıxdılar, amma tez çatdılar. Səbəb? Çünki bunların maşının sürəti daha çox idi. 15 km artıq idi. İndi baxırıq bu məsələyə. İlqar və Rəşad məktəbə qədər 5200, 5 km 200, yəni 5200 metr yolu velosipedlə gəlirlər. Biri 40 dəqiqəyə gəlir, digəri 25 dəqiqəyə. Əgər 40 dəqiqəyə gəlirsə, bunun sürəti neçədir? Bunun üçün 5200-ü bölməliyik 40-a. 5 4-ə 1 dəfə, 4 12 4-ə 3 dəfə. Bu da 0. Deməli İlqarın sürəti dəqiqədə 120 metrdir. Bəs Rəşadın sürəti 5200 bölək neçə 25. 52-nin içində 25 2 dəfə 50. Burada qalıq qaldı 2. Yanında 0 20 yenə bölünmədi. Bura bir 0. 200 də 25-ə 8 dəfə. Rəşadın sürəti isə İlqarın sürətindən çoxdur. Nə qədərdir? 208 metr bölək. Dəqiqədə 208 metrdir. Nə qədər çoxdur? 208-dən 130-u çıxmaq lazımdır. 5 nömrəli məsələmiz. Bu da maraqlı məsələdir. Deyir ki, sürəti saatda 120 km olan qatarın 1 saat 10 dəqiqədə, 2 saat 45 dəqiqədə və s. getdiyi yol tapın. Əvvəlcə sürətin bilək görə neçədir? Saatda 120 km-dir. İki üsulla həll etmək olar. Əvvəlcə biz fikirləşirik ki, 1 saat nə qədərdir? 60 dəqiqə. Əgər bu saatda 120 km gedirsə, yəni 60 dəqiqədə bu 120 km gedir də, 60 dəqiqədə 120 km gedir. Onu görsən 1 dəqiqədə nə qədər yol gedir? 1 dəqiqədə nə qədər yol gedir? 60-a bölürük. 2 km. Aha, 1 dəqiqədə 2 km gedir. İndi bizdən soruşur ki, 1 saat 10 dəqiqəyə nə qədər gedər? İndi biz 1 saat 10 dəqiqə, 1 saatımız 60 dəqiqə, 10 dəqiqədə burada 70 dəqiqə. 70 vuraq 2 bərabər 140 km yol gedir. İkincisi, B variantında 2 saat 45 dəqiqəyə nə qədər yol gedər? Bu 120 dəqiqə. Bu da 45. Elədi neçə? 165 dəqiqə. 1 dəqiqədə 2 km getdiyinə görə vururuq 2-yə. 0, 1 yadda, 2, 3, 1 yadda.
Bu da 3. 330 km yol gedir. İkinci de tapmaq üçün ne edəcəyik? 180, o da 40. 220-ni vuracağıq 2-yə. Bəs ikinci sulu nə idi? İkinci sulu belədir. Bax, 1 saata onsuz da bilirik də biz. Bunlar nə qədər, bu nə qədər yol gedir? 120 km. Bunu qoyduq qaldı burada. Bəs 10 dəqiqəyə nə qədər yol gedir? Yenə də fikirləşirik. 10 dəqiqə 1 saatdan nə qədər azdır yuxarıdakı tapşırıqda dediyimiz kimi? 10 dəqiqə 1 saatdan 6 dəfə azdır. Yəni 10 dəqiqə saatın 6-da bir hissəsidir. Onu da 120-ni bölərik 6-ya. Çünki 10 dəqiqəyə 6 dəfə az yol gedir. Eləyir 20. 20 ilə də 120-ni toplayanda yenə də gəlib buradakı 140 km-i alacaq. İndi keçək o bir tapşırığımıza. Deyir ki, təsəvvür edin ki, siz məktəbdən 200 metr uzaqdasınız və dərsin başlamasına 5 dəqiqə qalıb. Əgər siz velosipedlə saniyədə 2 metr yol gedərsinizsə, deməli, bizim sürətimiz 2 metr bölək saniyədə 2 metrdir. 2 metr bölək saniyə demək olmaz. İndi baxırıq. 1 dəqiqəmiz neçə saniyədir? 60 saniyə. Əgər bu 1 saniyədə 2 metr gedirsə, 60 saniyədə nə qədər gedir? Yəni 1 dəqiqədə nə qədər gedir? 60 vuraq 2 bərabər 120.